Sizə baş ağrılarından danışıram. Ümumiyyətlə, baş nahiyəsində olan ağrılar, siz MRT-yə getdiniz, MRT-dən keçdiniz, hər şey norma daxilindədir, amma başınız ağrıyır. Bu o deməkdir ki, sizin başınızın üstündə olan aponevroz deyirik tibb dilində, olan zar var, təbəqə var. Həmin təbəqənin bir gərginliyi yaranıb, o sizə ağrı verir, o qidalana bilmir. Və çox vaxtı da onun qidalanması məhz boynun arxasından, kəllə dibindən başlayır. Belə ağrılarda biz çox vaxtı proloterapiyanı tətbiq edirik başın bu aponevrozun bağlanan hissələrinə və aponevroza bağlanan boyun əzəllərinə. Ümumiyyətlə, ağrılarda bilirsiniz, bizim yanaşmamız ağrı buradadır, amma biz buranda yoxlayırıq. Buranda yoxlayırıq, çanağı da yoxlayırıq, hətta ayağı da yoxlayırıq. Bədən vahid bir sistemdir, prinsipindən hər zaman çalışırıq. Baş ağrılarında uzun müddətli ağrı kəsiciləri istifadə etməyin.